Bugün bizim və ölkənin gələcəyi olan uşaqların günüdür. İnsan haqlarının ən mühüm və ayrılmaz hissələrinə olan uşaq hüquqlarının müdafiəsini qorumaq hər birimizin öhdəliyindədir. Torpaqlarımız uğrunda şəhid olanların övladları bugün də unudulmadı. Bugün gələcəyimiz olan uşaqların günüdür. Onların üzərində hər zaman sevincin əsik olmaması biz böyüklərin üzərinə də məsuliyyət qoyur. Əgər söhbət torpaqlarımızın azadlığı uğrunda canını fəda edən insanların övladlarından gedirsə, bu zaman onların xoşbəxt olmaları üçün bir xalq olaraq hər birimizin məsuliyyət daşıdığını əminliklə söyləmək olar. Mənim atam qəhrəmandı, mənim oğlum qəhrəmandı layihələri çərçivəsində Yanardağ Dövlət Tarix Mədəniyyət və Təbiət Qoruğunda 200-dən çox şəhid övladının iştirak etdiyi bayram şənliyinin də əsas məqsədi uşaqların sevincinə sevinç qatmaq idi. Mən şəhid kapitan Arzu İskəndərovun Aydın adlı qızıyam. Mən atamla fəxr edirəm, qurur duyuram. Buradan da uşaqlar gününə təbrik edirəm. Mən baş leytenant Abdullayev Ümid Nuri Çingis oğlunun oğluyam. Bu tərbillər mənim xoşuma gəlir. Əylənirlər uşaqlar. Mayor Anar Məmmədovun qızı Zeynəb Məmmədli. Mən fəxr edirəm ki, mayor Anar Məmmədovun qızıyam. Həmçinin də mən babam da şəhid olduğu üçün mən fəxrimi iki qatı. İkinci Qarabağ müharibəsindən sonra ölkəmizdə bu tarixi bəzi uşaqlar fərqli hisslərlə bir başqa cür keçirir. Söhbət şəhid övladlarından gedir. Bu bayramda ataları yanlarında olmasa belə, uşaqların qəlblərində, gözlərində, simalarında atalarını görmək mümkündür. Mən Əli Bərxudalı, Şəhid Mətoğlu Bərxudalovun oğluyam. Çox xoşum gəlir tədbirə, yaşlıq savaşları edirik. Yaxşıdır, mənə görə çox xoşum. Mən Şəhid Başgizir Mirzə Axundovun qızı Axınzədə Zərifə. Atam belə bir zirvəyə çıxmasaydı, belə şeylər də bəlkə də ola bilməzdi. Belə tədbirlərin gələcəkdə də keçirilməsi şəhid və qəhrəman övladlarının bir-birini daha da yaxından tanımasına imkan yaradır. Bu tədbir ona görə bizim üçün önəmlidir ki, həm qəhrəmanların övladları bir yerə gəlirlər, özləri bir-birlərini tanıyırlar, bir-birlərindən tanış olurlar və bu onlar arasında gələcəkdə münasibətlərinin qorunması, saxlanması baxımından önəmlidir. Həm də eyni zamanda onların atalarının Azərbaycan xalqı üçün, dövlətçiliyi üçün etdiklərinin unudulmamasının bir göstəricisidir. Bayram olub olmamasından asılı olmayaraq, hər gün uşaqların simasında gülüş, həyatında sevinç, ətrafında sevdikləri olması diləyi ilə. Zeynəb Fərəczadə, İbrahim Yusifov, İTV Xəbər.